Bismillahirrahmanirrahim. Bihi nestaîn. İnnehu hayrun nâsın ve mu'în. Ve sallallahu ala seyyidina ve nebiyyina ve âlihi tâhirin ve lanetullah ala a'dâihim ecmaîn. Min el-âni ilâ likâi yevmiddîn. Nahmeduhu ve nestaînuhu. 16. hutbeden danışırdık. Demeli o yerdeki Ali aleyhisselamla biat olunmuştu. Hazret bu Medine'de biat zamanında bu hutbeni danışdı. Evvelinci kismetinde hutbenin Hazret danışdığı sözlere zamanet verdi ve insanları bir növ ayırdı ki, mən ki rehber oldum ve hakimiyete geldim. Sizin fikirleştiğiniz ve sizin gördüğünüz gibi bu hakimiyet devam edemeyecek. Ben bu hakimiyeti xəlbirleyeceğim ve eyniyle Hazretin öz istilahıyla da doğa kazanı kimi, aş kazanı kimi onu karıştıracağım. Altı üstüne çevrilecek, üstü alta çevrilecek ve xəlbirleyeceğim bunun tamamen içerisinde olanları çıxardacağım ve bu Beytulmal'la ve bu hükümetin pılıyla hatta ərə getmiş kadınlar da belə qaytarılacaq. İkinci hissəsində xutbənin Həzrət bir miqdar yenə insanları günahdan çəkinməyə dəvət edir, təqvaya dəvət edir və günahı və təqvanı özü bir oxşatmalarla insanlara çatdırır. Buyurur ki, əlavə innəl xətaya xeylu şumusin humilə əleyhə əhluha. Bilin ki, günahlar eyniylə o itaətsiz atlar kimidir, itaətsiz atlar kimidir, xam atlar kimidir, bizdə xam at deyərlər ona, minilməyə öyrənməmiş atlar kimidir, humilə əleyhə əhluha. Əhli, sahibi onun üzərinə minibdir, həml olunubdur, daha doğrusu mindirilibdir. Bu sözə biraz diqqət eləsək, mümkündür. Biri xam atı minir öyrətməkdən ötəri, birində aldadıb minzirirlər xam ata ki, özünün o atın xamlığından o dərəcədə xəbər olmur. Bu ikinci cəhəti nəzərdə tutsuq, daha diqqətli, daha bəlkə də yerinə düşər. Çünki insanların bir hissəsi düzdür, günaha bilə-bilə mürtəkib olurlar, günahı bilə-bilə əmələ gətirirlər. Amma çoxlu insanlar var ki, zamanımızda və keçmişdə təbliğat və təsir nəticəsində günahlar eləyirlər, günahlara mürtəkib olurlar, özlərinin də xəbəri olmur. Və əksər hallarda da başqalarının istəyi ilə, əmri ilə bunlar nəyirlər, günaha mürtəkib olurlar. Ona görə Həzrət buyurur ki, hum ilə xeylu şumusin, hum ilə əhlu, əleyha əhluha. O sərkeş və xam dəlisov atlardır ki, günahlar atlara bənzəyir ki, əhlin onun üstündəki ona minziriblər. Və xuliət lucumuha. Özdə bir var yüyənin, ovsarın, cilovun üstündəkinin əlinə verələr. Bir də var ki, cilovun da atıblar, atın üstünə, başına buraxıblar. Pəs belə bir insan, belə bir mərkəbə minicə səvar olmuş insan ki, minici özü xam ola, cilovu da əlində olmuyor. Təbiidir ki, bu at, bu minic üstündəkin və əksər hallarda da özün birbaşa təhlükəyə uçuruma, ölümə aparır. Ona görə Həzrət buyurur ki, günahlar eyni ilə xam atlar kimidir, onun üstünə minəni də cilovu əlində deyil, fətəqəhəmət bihim finnar. O günahlar, o mərkəblər, minilər bu üstündəki adamları aparıb cəhənnəmdə qərq eləyəcək. Və ardında Həzrət buyurur ki, əla və innə təqva məta yazul əlun. Təqva isə aram olan mərkəblərdir, aram olan atlardır, minilərdir və səri'u seyr olan, sürətli olan minilərdir. Hum ilə əleyhə əhluha. Əhli onun üzərinə minib və əhli onun üzərinə səvar olub və o otu əzimmətəha. Amma cilovu əlindədir.
Bax, bu dediyim sözə bu da bir dəlildir ki, orada deyir, cülovun da verməyiblər buna. Burada deyir, amma cülovu əlindədir. Pəs o günaha mindirilib və təqvaya, təqva atına savar olub, onları kimsə məcbur və yaxud hansısa təbliğatın, əks təbliğatın nəticəsində məcbur şuursuz surətdə elə bil kör-köranə səvar eləyiblər, amma burada isə burada da təqvaya da təbliğ var, amma şuurlu surətdə də, agah surətdə insan gəlib olub təqvalı və o miniyinin də cülovu öz əlindədir. Fəavrədət humul cənnə. Təqva gətirəcək bu insanları varid eləyəcək behiştə. Bu, həzrətin bu qismətdə olan sözüdür ki, bilir insanlara istəyir xəbərdarlıq eləsin, günah həmin sərkeş və xam və dəlisov atlar kimidir. Kim ona mürtəkib olsa onu cəhənnəmə aparacaq. Təqva isə aram və sürətdir. Eyni halda ki, aramdır və eyni halda da sürətlidir. Yüyəni də nədir? Üstündəkinin, sahibinin əlindədir. Pəs təqvalı insan özü özün idarə edir və idarə etmək qüdrətindədir. Amma təqvasız insan, günah üstündə olan insan, günaha mürtəkib olan insan özü öz idarəçiliyində, idarəçiliyindən məhrumdur, daha doğrusu məhrumdur. Özü özün idarə eləmir, onu idarə eləyən başqa qüvvədir. Odur ki, o mini onu aparıb cəhənnəmə salacaq, bu mini də bunu aparıb behiştə salacaq. Həqqun və batilun. Həzrət buyurur ki, heç kim deyə bilməz batil yoxdur. Və heç kim də deyə bilməz həq yoxdur. Həq də mövcuddur, batil də mövcuddur. Və li kullin əhlun. Hamısının da əhli var. Həqqin də öz əhli var, batilin də öz həqqi var. Həqqin də ardıcan gedənlər var, batilin də ardıcan gedənlər var. Həqqə də kömək eləyənlər var, batilə də kömək eləyənlər var. Hamısının əhli vardır. Fələin əmirəli batilu ləqədimən fəələ. Təəccüb eləməyin. Əgər gördünüz ki, batil hakimiyyətə gəlib, batil hakimiyyət eləyir, batillər hakimiyyət eləyir, təəccüb eləməyin. Ləqədimən fəələ. Qədimdən elə belə olub. Həmişə batillər hakimiyyətdə olublar və bu haqqı qəsb eləyiblər. Bu birinci dəfə deyir ki, haqqın gəlib batil qəsb eləyə, haqqın yerində gəlib batil otura. Bu birinci dəfə deyir və çox da təəccüblü iş deyir. Bu həmişə olub. Vələin qəlləl haqqı fələrübbəma vələəllə. Yenə də təəccüb eləməyin. Mümkündür haqq azala, haqq əhlinin sayı çox həddindən artıq azala, amma fələrübbəma vələəllə. Mümkündür çoxala və niniyə gəlib qalib də ola. Heç qalib olmasa da, Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, çoxalmasa da, Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, kəm min fiyətin qəlilə qələbət fiyətən kəsirə. O qədər az dəstələr vardır ki, gəlib böyük-böyük dəstələrin inib, məqlub eləyib. Həqqin azlığına baxmın, onun azlığı ilə belə möhkəmliyi var, gücü var, şücaəti var ki, gəlib qələbə eləyəcək. Və gəl və ləqəlləmə ədbərə şeyun fəqbələ. Çox olub ki, bir şey dəyişib, geri çəkilib, sonra da qabağa gəlib. Dəyişib, sonradan təzədən gəlib öz halına düşüb. Ondan sonra necə deyim də, olduğu yerdən çəkilib, başqa yerə keçib, amma yenə də gəlib, olduğu yerdə bərqərar olub. Ona görə həqqin azlığı və batilin bu qədər qabağa keçməyi sizi təəccübləndirməsin. Bu batilin zahiri görünüşü bu qədər də olsa içərisi putsdur. Kiçik olan həqlərin qarşısında belə dözməklik qüdrətinə malik deyil. Əs-salamu aleykum və rəhmətullah və bərəkatuhu.